yerde dövüşçülerimiz, burada şov çıkarmak. Evden kaçmak da vatandan gitmek için bir şeydi. Amerika'dan çıkıp geldi, burada Kanada'da, Kuşa'da dövüşçü çıktı gitti. Gündem katiline, ajataj yaradılan gençler de var. Sözü çiremeyle meşguldu çok. Kardeş kardeşten borcusun, işte iki taraf borcusun de. Evinde olana vermiyor. Bir yıl sonra ben başıma hadise geldi, ben salıblar türmeden delkanıya. Öğrenmez mesul yoldaşım, ben evi getirdim. 2000'den sonra saat 9'u ben salıblar. Sen hazır, sen yana geldiler. Əli Səmid müəllim, xoş gəlmisiniz. Dünən sizi narahat elədi, zəng elədi müsahibə üçün. Çox sağ olun ki, qəbul elədiniz, gəldiniz. Ümumiyyətlə, birinci sualım budur ki, ölkə gündəmində Əli Səmid müəllim nədən razıdır? Baxıb ürəyini açan nələr var Əli Səmid müəllimin? Müsahibə ürəyimizi açan bu anda, bu dəqiqədə bizə xarbır bir festivalı gedir. Sevinirik ki, doğma şahımızda 5-ci ildir, 89-cu ildə gedib. Bir də ondan sonra son 2 ildə də bu festival davam edir. Çox sevindik, qürur verici aldı. Ekrandan baxsız da, özümüz orada olmasa da qürur kesilir ki, bizim nəhayət Şuşadana gəlir, qürurlu. Özümüzə qayıdır. Özümüzə qayıdır, baxsız, gözəldir. Başta prezidentimiz olmağına, xanımı olmağına bir yerdə zamanı sənət adamları orada. Dünən mən birinci hissəyə baxdım. Səhər-səhər baxdım. Birinci hissəsinin açılışına qürur verildi. Razı qaldığınız məqamlardan danışdıq. Bəs sizin ürəyinizi sıxan, dəyişdirmək istədiyiniz, kaş ki belə olmazdı dediyiniz nələr var? Bütün sahələrdə, xüsusun mədəniyyət sahəsində də poeziyada, nəsrdə, rəssamlıqda, musiqimizdə öz fəaliyyətdən qaçaq, öz fəaliyyətə yol verilməsi. Bax, məni televiziya kanallarında da gedir də, verilişlərə baxırıq. Az çəkməyəcəm məndə. Baxırsan, eyni adamlar, eyni mövzu, eyni... Bax, onlar adamı darıxdırır. Məsələn, qonaq çağırırlar, bir də məsələn, poeziyadan da... Dəxli olmayan adamları qonaq çıxardırlar. O adamı biraz, ona qədər atırsan başqa kanala. Söhbət bundan gedir. O olmasa daha yaxşı olar. Müharibədən qabaq da mənim ən çox darıxdırıcı, məni darıxdıran bilsən nə idi? Biz 44 günlük müharibəmizdən qabaq, 28 aprel döyüşlərindən qabaq. Orada biz səngərdə döyüşçülərimiz idi, burada şov çıxarmaq. Mənim ən əsəbim, əsəbimi... Kim çıxarırdı o şov? Bütün kanallarda var, bütün kanallarında, adların demirik də. Bütün aktyor kimi oradan qırdan abozbaş pişirmək, mənəm nə eləmək, musiqi oxuyur, olmaz. Mən cəmatın içində olan adamı, insanı, şəhər deyəm mən, dəqiqə baş, bütün cəmatına. Ünsiyyətdə olan adamam da, mən narazılığa eşdirəm. Mən yerimə kim olsaydım, misalsın, çox bədvin. Ama bədvin niyə olursan, həyat davam edir. Və o vaxt mən bir şehrim gedmişdi, gedib. Bu vətən tütün kimidir, tüstüsünü çəkəsən sinəmə. Bu vətən qəm dastanıdır, ağır-ağır çökəcək sinəmə. Bu məmləkət dərd yığınağı, açılmayan. Qəm yumağı, gözlərim qan çəkir vətən, yavaş-yavaş öyrət mənə qan yumağı. Əllərim üzümü tutub, əyaqlarım səndən gedir, ürək qoyun bura yenəm vətən. Tütünə öyrəşən də ki, bu da bir vərbişdir vətən, mən səni sevə bilmədim, sənə öyrəşdim vətən. Vətəni sevməkdən başqa, mən də vətənə öyrəşmək lazımdır. Vətəni, mən xarici dövlətə gedəsən, hara gedəsən, Bir udumunu heç niyə vermirəm, quru çörəyini heç niyə vermirəm, vətən vətəndir. Və bunu açılamaq lazımdır gənclərə. Ən dar gündə də vətəni sevməyəm, vətənə nə vermirəm ki?
Eğer geri vətənə özünü verəsən ki, sonra Allah da səhv versin də. Gənclərin əksəriyyəti ölkədən çıxmaq üçün, kütləvi şəkildə ölkədən çıxmaq üçün bir məqam gözləyirlər. Sizcə bunun səbəbi nədədir? Şükür elədimdir bu vətənin bir udum havasına, bir qurtum suyuna, bir də boğazından keçməyən bir tikə ölü havasına. Bu vətənin, vətəni sevmək, bu beşikdən başlanmalıdır vətəni sevmək. O, hər bir şey üçün olur da, bir sevgisi alınmadı. Daşa dəydi. Evdən qaçmaq. Evdən qaçmaq da vətəndən getmək kimi bir şeydir. Mən o can atanlardan hərəsi bir formada gedib də, amma Amerikadan və Kanadadan Şuşa döyüşlərinə iki nəfər gəlmişdi, gəldi, qayıtdı, döyüşdü, yadıza gəlir, qadrlar göstərdilər. Heç kəsə bilməmişdi onu, onlar gəlib sazı borcunu verib çıxıb gedmişdi də. Onun tamam ayrı səbəbləri də ola bilər də getməyin. Buradan getməyin, küsməyin, onu küsürənlərin sonra başına nə gəlir, onu küsürüb gedənlərin. Və o gəlib, oğlan gəlir gözümün qabağındadır. Amerikadan çıxıb gəldi, burada Kanadada, Şuşada döyüşdü, çıxdı getdi. Medal da almadı. İndi gənc adı ilə 60 yaş var deyir, gəncəm, gənc gənclərdən şikayət edir. 60, biz yaşlılardan gedir az söhbət. 60 yaşlı gənc. O da gənclikdən söhbət. Saqqalı uşağı deyir. Var, ad demirəm də, çox, özü çoxdur. 60 yaşa qədər çap olunur, bir imkan var, hər yerdə çap olunur və o da gənclərdən narazıdır, 60 yaşdır. Mən gənclərdən heç vaxt narazı olmamışam. Şamil edirəm bunu, yaradıb gənclərdən də. Mən gördüklərim onlardır, onlarla münsiyyətdə oluram. Onlar gəlirlər, birinə uğurlu yol yazırsan, birinin kitabını önsəb, birinə deyirsən, sən yazma. Dediyiniz olubmu heç gənclərə? Sən yazma deyəmək tanıdığım, mən ad demişəm ki, bura gəldim, ad deməyəcəm də. Tanıdığımız filoloji elmlər doktorundan tutmuş, neçəsini hələ mən yataqana dövrünə, mən hələ ustad deyə-deyə, az bad demirəm, özləri yəqin intermə oxub, hər öz şeyini götürəcək də ki, sən nəsrə keçsin, yaxşıdır, elmi iştah edəcən git, səndən uşaq. Demişəm, vallahi Allahın dostu, çox dözdü. Gündəm xətirinə ajiyataj yaradılan gəlirlər də var, hansı belə olur. Bir də var ki, olur. Amma bizim çox güclü nəsli bizdən sonra deyirəm, güclü bir nəsil gəlir, yaxşı. Belə düşün ki, Salam Sarvan, Aksu Yenisi, Akin Evren, mən yaş fərqinə dedim, uşaqlar çoxdur. Adam sevinir. Mən bir nəfəri, Fatma xanım, bilirsən necə deyim, yaxşı bir şeir oxuyanda, yaxşı bir nəsir əsər oxuyanda, üç dəfə tanımadığımı da o sırada tapıb sözümü deyirəm ki, nə gözəl, qəşəng. Ona yaxşılara sevinmək lazımdır. Adicə oyun var da. Bizdə, mən bu cür bənzətmə eləyirəm, sözlə. Sözü çiləməklə məşğuldur çox, topu çilirlər ha. Söz çilir. Roman yazanlar da var, cavan uşaqlar var da, ildə üç dənə, dörd dənə roman qoydu güya. Birinci nəfəsdən oxuyursan, adam deyir, ay, bu nə qayrır, ay, falan. Dünyadan xəbəri yoxdur. Dünyanın, öz sahəmizdə danışıram da, bu heç bir şey oxumayıb, elə bir işlər və cümlə-cümləni danışan, qurub yazı-yazmaq olar. O top çiləməklə məşğuldur, amma firmanın sözü çilir, top çilir də. Bir də var ki, topla oyun oynamaq, futbol, voleybol, basketbol, onunla oynamaq, bu yox, bu top çilir. O, mən o bənzətməni ona firmanı izah edə bildim mi? Bir dənə şeiriniz var, adamlar dəyişir havalar kimi. Sözün üstündə durmayan adamlar çoxdur mu, hava kimi dəyişən adamlar? Bilirsən nə qədərdir, bilirsən söz. Bax, dünən danışdıq ki, mən dedim ki, zarif işlə gələcəm də. Mən üçə qədər biraz tez gəldim, yolu nəzərə alırdım də. İnsan sözündə dəyik, o işində dəyik olmalıdır. Söz verdin gərək, ya da söz vermə. Fikrimi izah edə bilirəm. O sözündən qaçan adamlar dəyişkən adamlar olurlar. 100,000%. Hələ dəyişən olardı da, hava kimi dəyişir. Bir bəhanə tapır.
müəyyən bir yerə getməmək üçün. Bunu əvvəldən deyilən. Avtomobildə gələndə belə bir söz işlətdiniz ki, həm həbsxana, həm dəlixanada olur. O həbsxana. Əvvəl həbsə düşürsən, o ağır cinayət elədiyi görə yarıq xəstəlik var, aparırlar orada. Orada həm iki qat dəlixana deyil. Həm həbsxana, həm dəlixana, ondan sonra şey olursan da. Ruh əsəb kesirdiysən. Rövşən Lənkəranski ilə şeir itfah edəcək qədər yaxın dostluğunuz var idi? Dostluq deyil, orada dostluq olmur. O ayrıcə otaqdır, ünsiyyət olur da. Məqdə yazılar gedirdi orada, bütün yazılar. Yazılar gələndə də həkimindən tutmuş polisinə qədər. Bütün Avropa qəzisi, 525, bütün qəzislər haqqında, hətta film də çəkmək istəyirdilər orada olanda. Bunlardan insanlar da maraqlanırdılar axı. Orada alanlar da bu adam kimdir? Oradan intervyu versə. Həbsə düşmə səbəbiniz nə idi? Olub da, indi mən də axardım. Ağardmaq istəmirəm, düşmüşdür. Mən bir də maraqlı bir söhbət edeyim sizə. Deməli, mən başımı gələn hadisədən bir il öncə Şərq qəzisində intervyu vermişdim. İntervyunun axırında belə yer var idi ki, ürəyimə damıb ki, başıma qəza gələcək. İntervyun başlığı budur. Orada bir sual vermişdilər ki, yəni siz az qalsınız, neylərdiniz? Az qalsınızdan birdən imkansız olan neylərdir? Mən nə az qalıram ki? Bu yaxınlarda bir yerə var idi. Getdim dostum, oran buxaltır idi. Mən 20 il işsiz olmuşam da, 20 il yol qəsib redaktorluğundan sonra 20 il işsiz. Dün gelmiştim ona bir şey götürmeye, dedi ki, buxaltır indi mənə köməkli gələmək istəyirdi, oranın buxaltırı. Abşeran qəsintəsinin arxasındakı firmadan. Dedi, ola indi Xəraməz məhsulu gəldi, getdi, hamısını apardı. Akademik Xəraməz. Dedim, küləkli bir hava idi. Gördüm ki, Xəraməz məhsulu doğrudan gecir. Ürəyimdən Fərəməz Məqsudovu soymaq keçdi. Yox, soyma. O da sual verir ki, soya bilərdi, öz canını da alardı. Əlindən soymaq keçdi. Bu da intervyuda veriblər. Həmən günü də Milli Məclisdə Zənimxan Yadirhamından da şərq gəsi. Oradan belə çıxardıblar. Ürəyimdən Fərəməz Məqsudovu soymaq keçdi mənəmlə qəzitdə. Üstündən bir... Bir yıl sonra mənim başıma bir hadisə gəldi, mən salıblar türmədən dəlxanaya. Qəzetləri alıram, mən gətirirlər yanıma. Baxdım ki, Fərəməz Məqsudovun yoldaşını öldürüblər. Belə. Sağ həqiqə olmuş söhbətdir. Fərəməz Məqsudovun yoldaşını gətiriblər, öldürüblər. Nə? Hadisə olub manalitdə. Xoşum. 2 gündən sonra saat 9-cu məhzardar. Əsəm hazırlar, sənin yana gəliblər. Gəliblər, bugün dəlxana deyəm axı. Bu qəzet Fərəməz Məhsulun kiminlə problemi var, ne var, o axtı kim nə deyib, axtarıb deyib, bütün cinayət işləri deyib, yoxlanır hamısı. Bu də Əsəm Kür belə deyib, ama harada deyib, o tutublar onu, orada o. Gecə saat 9-un yazında mənə çağırdılar, gecə yanında deyib, belə çay kimi. Tortiyat Leyla xanımdı, baş həkimi. Baş həkimi otanırdı. Üzü yadı 40-dü, mən də klasovkada yadda belə yaxşıyam. Orta şeydən çıxartdılar, dərxananın həkimi olan tərəfə konvoy ilə gətirdilər, gəldim, oturdum. Bunlar baxdılar, şair gəl. Şair gəl deyəndə gəldi, Leyla xanım ki, niyə görə səhə çağırmış o elə? Film Fərəməz Məqsudova görə deyəndə, bunlar güldülər. Dedi, doğru, dedi, vallaha görə gəliblər bunlar. Allah rəhmət eləsin, mən buradayım. Belə bir şey. Texnologiya elə həddə çatacaq ki, sözə ehtiyac olmayacaq. Elə şey yoxdur. Belə bir yazı oxumuşam ki, yazıcıya sözə ehtiyac olmayacaq. Yəqin bu sualı sakinə də vermişsiniz. Yox. Vermişsiniz. Deməli, bir saat robot düzəldiblər. Robot şəkil çəkir. Qafiyələr qafiyələri verirsən, şeir yazır robot.
Amma orada ürək yox da ki. Bax, mən bayaq danışdığımı söhbətdə də yazıda ürək olmalıdır. Mövlud Mövludun intihar xəbərinə 1000 şeir yazıldı. 1001-cini yazmadım. 1001 gecə nağılı açmadım. Adına bir ağac əkdim həyətimdə. Onda gördü gecələr uçur, uçur uzağa, gündüzlər qonur yerə. Bir gündə onda gördük, intihar etdi, qolları qırıldı, qanadları qırıldı, qurudu, yandı. Buraların havası yaman, soyuğu Sibir, istisi Yemen. Ya sən, ya mən, fərqi yox, sən güllər şahzadəsən, Yasəmən. Ətrindən, hənirindən boğaz dirilər. Hökmündən boğaz çiçəkləyər. Bağımda, bağrımda mövrü dağız Yasəmən. Ha bu, orada ürək işləyirib. O dediklərində ürək olmayacaq. Ama çəkir də robot kimi. Bu müsahibənin özündə də, mən qısaca müsahibəyə gələndə, bu dəqiqə, sözün üstünə gəlmişəm. Burada ürəklə danışmasın, sərdən sualları ver, gətirmiş cavab verəcəm. O qədər, mən intervyuyu oxuyan kimi, çoxsun baxıram ki, şeydəki saytlarda da var. Orada səbəbi nədir? Bu sualı verdi ona, adları deməyəcəm, deyəcəm. O suallara cavab verdi. Ya özü özündən intervyu götürdü, gətirdi, verdi ora. Aa, bunu bilir, cəmat. Cəmat niyə gözləyir içəridən? Şairlərin çoxu, elə sizin də şeirlərinizin birisində var, Allahla bağlı üsyan eləyirlər. Allaha bir üsyan var, hamı iftar açır günah içində. Allaha üsyan deyirəm. Nədir bu? Hamı, Allaha üsyan deyirəm. Hamı iftar açıb günah içində. Alqışla hamını, alqışla Allah. Sən sağlığa içmişəm Allah, bağışla sən Allah, bağışla Allah. Oruç tutur, misal üçün, konkret deyirəm də, mən gözümlə gördüyüm adamlar dəyişir havalar kimi, eyni vaxtda yazdığım şeylər. Qardaş qardaşdan borc istəyir, kişilə iftara borc istəyir də, evində ola vermiyor, mən bunu görmüşəm. Bacanağından borc istəyir, vermiyor. Axşam oruç tutacaq, səndən gəldi borc istəyir də, Gördü. Onlara deyirəm, mən hamı iftar açır, günah içində. Alqışla hamını, alqışla. Əslində alqışla deyə o, alqışla deyə. Alqışla. Sən sarıva içim. Yəni ki, mən səhəfim budursa, sən sarıva içirəm də. Məğzi bir də, Allah hüsyan deyir o. Mən gecən və bura intervyuya gələndə, Murad Köynə qalana intervyuya gələcəkdim, burada Qulisazda. Metronun qabağında, bayaq siz gəlmədiniz mənə qarşılamağa qızım. Böyle 15 dəqiqə orada zəng edəm, yeri tanımıram da kulisə intervyu verəcək edim. Böyle yanmışım, bir də gördüm, bir əmər gəldi, Şair Salam, mən tanıdım, Şair Salam tanımadım. Bir Əlsəmid müəllim, oğlan gəlib çıxdı adam, Murad burada gözlə. Gəlib çıxdı, Əlsəmid müəllim, salam məsələn, necə şair. Mənə kitab bağışlamışım, qan tərisində kitabımı. Deyən sən müəllim, mən sizə bir də söz deyim. Mən bir vaxt oldu ki, işdən çıxıb orada böyük vəzifədə işləyirdi. Füzulu dağılıb, gəlib bura işsiz, zamanə, ailəsi dağılmaq üzrə. Görürsən, həmən suallara indi baba danışdırdım, baba gəlir. Deyən sən müəllim, intihar eləmək istəyirdim. Sizin intihar şeirinizi oxudum, mən özümü saxladım. Yanındakına dedim ki, sizin baba buradan başlayarsınız, Xətainin qabanda, müsahibəni buradan başlayarsınız. Gəldim ki, sizin intihar etmədim sıx zəmilərdə, yaşlılıqdan qorxdum. Boynuma kəndir salmadım yarı zirzəmilərdə, qaranlıqdan qorxdum. Bütün içkiləri zəhər tək datdım, datdım və attım. Məndən bomş çıxmadı. Kirayə evimin kifli havasında Bir gülləm çatmırdı sıxam alnıma, bir az gün işığı qorxuzdu məni. Bir gündə körpəmin qəfil gülüşü. Aşağıdan yuxarı baxırdım hamıya. İndi göyün 7-ci qatındayam, yuxarıdan baxıram aşağıya. Qulli ver Əlsəmid, keyfin necədir? Kinderdən çıxan oyuncaqlar kimi görünür sənə həyətdəş maşınlar. Qarışqalar kimi qaynaşır ora-bura tələsən adamlar. Bu qarışqa adamlar, Fil işi daşıyırlar səhər başdan.
yukarıdan bakanda görürsen her ev iş gücündedir. Başını kaldırıp göğe bakan yok. Biraz yukarıda beni gören yok. Benim penceremde yanan ışığı göğde ulduz bilip bağıran yok. Biraz yukarıda seher çok yakınam indi ilahi. Korkuram yıkılam. Başım fırlanır. İndize özümü atacağım yere. Şeytan el edir. Gör ne cahıldadır beni aşağıdan. Ne aşı oğlum sesleyir. Ayata kiminle danışsan seherden. O kim sararak sen aşağıdan. Benim kaçkınlara dolup Şuşa kaçkınlarında çıkarmamışam. Bunu prezidente dediler. Bana ev verdi. Bana Tofik Karakaya. Bize ev verdi. O Şuşa kaçkını çıkarmadım. Evimize girmiştiler. 7-6 yıl ben bir evdim. Prezidente dediler. Prezidente o vakti genel ev. Bize bana ev verdi. 4 otak. Hemen otağın 7. mertebesinden sonra geldiler. Çık televizyonda. Şeyle dedim valla menni diyor. Prezidente tebrikimi göndermiş ha. Şehrimde panorama gazetinde, Eda Namazımın gazeteydi o. Orada sap elediler. Şimdi bu da mı? Hayır, şırın yansın. Şehrimi verdim, dedim ki, bunu reklam edeyim, onu ki, ben ev verirler, altı tane şehir okuyayım. Menni gidiyor. Ben her yere müsahibeye gelmirəm, ben avladıp getirdim. Öbür de yordu sizi. Yok, heç bir yorulma yok. Aslında... Hayatın zaman zaman çetin dönemlerinden, zaman dilimlerinden hamımız geçirir. Siz de büyük ihtimal o çetinlikleri görmüşsünüz. O intihar dediğimiz nöqtəyə geldiğiniz olub mu hiç? Yok, heç vaxtı. Ben çok güclü adam. Ben o evladı olmayıp gidip evladı elenlere çok pis bakıram. Verilişler, mısır pulu yığıldı, benim gitti 30 yıl sonra. Allah verecekse verip, vermeyecekse özür sevdi birbiri. Ben şey, yoklanıştan çıkmıyor. Müdahale edir. Ben bu sıfat çok pis robotlaşmaya gelir. Sonra oradan robot ressam, robot şair, robot benim neler emele gelebilir. Bunun kabanım ele o vaxtdan bir şeyimde şey eləmək lazımdır bətində. Mən pis baxıram elə şey. Mən heç kəsə demirəm, hamı uşaq arzulur. Mən pis baxıram. Onun görə ailə bu. Sən sevmirsən evladın olmur. Qısaca mən gündəlik yazıram. Şeylər, türmə gündəliği, işlər, gündəlik yazıram da. Bax, operatörlerin adını soruştum. Dedim ki, oğlum ben günleri yazarım oraya. Günü de yazarım. Her şey. Bu nece küçüldü, nece geldi. Kısa. Kısa ben yazarım. Ben onu demişim ki, özüme karşı dehşetli derecede gattarım. Özümün eybezer yerlerimi o kadar şey yazmışım. İndi sap olunmaz diyor. Bestseller olacak o. Ben bilirim o. Hani oğulların yadına düşmesin gel benim yazım yararlar. Ben onu satacağım ben. 1 milyonu gözleyince bir adı yıllatlar yanına. Gündeliği yazandan sonra bir ay, bir yıl, beş yıl geçenden sonra dönüp okuyanda mesela için... Hiç yeri çıkarmayacağım. Hiçbir yer. Orada öyle bir yerler var. Orada benim tanıdığım adamların öyle obrazlar var. Yani kaydırım oraya. Devekinli adamlar çola girir. Öyle bir şey o görmürler. Devekinli. Olan atlarıyla orada değil. Ama indi demirəm de. Devekinli var ya ay Allah. Ne ter devekinli var. Ve zamanında haberi yoktu. Onlar öyle. Ben gündelik yazmamdan bir 10-15 adam yatsı dostlarımdan gelir söhbet. Özlerini yürüştürürler. Ki bizden pis yazar. Özlerini yaxşı aparırlar. Şey yaparlar, böyle tanıdığım yiyip içtiğim bir iki gündeliği yazırım, olduğu için yazırsam.